Aparıcı İlkin Həsəninin xanımı influencer Asel Həsəni övladları Rayin və Alisa'nın səhhətindən danışır. Bu barədə o olayıza açıqlamalar verib. Asel bildirib ki, onların sağlamlıqları öz qaydasına düşüb. "Yaxşıdır. Qorxutdu bizi uşaqların arasında yayılan virus idi. İkisinin də səhhəti yaxşıdır. Qızım 4 həftədir məktəbə getmir. Yenə də ciddi bir şey deyil." Asel Həsəni təkcənin həyat yoldaşı ilə birgə yayımladığı videodan da söz açıb. "Davamı ola bilər. Çox soruşurlar. Yəqin ki, nəsə edəcəyi." səhifəmi bu yöndə işlətməyəcəm. Çünki mənim səhifəm özümə aiddir. gündəlik həyatımı bölüşürəm. Onun üçün deyirəm ki, mən bloqer deyiləm, influencer-əm. gündəlik həyat tərzimi, makiyajımı, baxımımı və geyimlərimi paylaşıram. Belə davam edəcəm. Normalda da saçım qısadır. Sadəcə bu dəfə daha çox qısaltdıq. Öz rənginə qaytdıq. Qeyd edək ki, bir müddət öncə cütlüyün övladı Rayanın səhətində problem yaranıb, o xəstəxanada müalicə olunub.